Qədimdə insanlar qumdan saat kimi istifadə edirdisə, artıq rəssamlar müxtəlif növ rəsm əsərləri yaradırlar. Bax elə qəhrəmanım Lalə Hüseynzadə kimi. Bu qədər maraqlı kompozisiyalar məhz gənc peşəkarımızın bacarıqlı əlləri ilə ərsəyə gəlib. Uşaqlıqdan dəniz qırağında qumla oynamaq, alınmaz qalalar düzəltmək, sonra onları dağıtmaq bir çoxumuzun hobbisi olub. Bəs görəsən, necə olub ki, bu maraq Lalənin həyatının işinə çevrilib? Uşaqlıqdan rəsmlə məşğul oluram. Atam və bacım da rəsm çəkir. Sadəcə olaraq onlar bu sahəyə yönəlmədilər. Mənim marağım olduğu üçün rəsmi seçdim. Bu seçim Lalənin bütün həyatını dəyişir. Bəlkə kiməsə bu proses texniki baxımdan çox sadə görünə bilər. Ancaq əllərin bəzən gözlə görünməyəcək qədər iti surəti, xüsusi qum seçimi, obrazların millimetrlə hesablanmış dəqiq riyazi simmetriyası və əlbəttə ki, böyük fantaziya. Sizcə bunlar asan ola bilərmi? Uşaqlıqdan o saatlarla qızmar Bakı günəşin altında tər tökərək inadla çalışır, müxtəlif təsvirlər yaradırdı. Özü də Lalə bu sənətə heç bir rəssam yanına getmədən, internetdən onlayn kurslara yazılmaqla və əlbəttə ki, böyük həvəsi və zəhməti bahasına öyrənib. İlk başladığım vaxt İsrailli xanım rəssam İlana Yahavın işlərinə daha çox marağım var idi. Onun işlərinə baxaraq ilk öyrənməyə başladım. Bildiyiniz qədərli qum sənəti işıqdan və musiqidən ibarətdir. Bu sənət artıq 7 ildir ki, davam edirəm. Bu da işıqla qumun və təbii ki, qızıl əllərin vəhdətindən yaranmış əsərlər. Özü də ən çox qəmli və həsrət dolu mövzulara yer verir Lalə. Deyir, axı həyat xoşbəxtliyi və kədər arasında bir məcradır. İlk dəfə mənim hekayəm vətənpərvərlik mövzusu olmuşdu. Bəlkə də mən hərbiçi ailəsində anadan olmuşam, ondan irəli gəlir. Ən çox məni təsir edən Fərizə və İlhamın işləmişdim, o təsir eləmişdi mənə və yadda qalmışdı. Rəsimlər çox olur. Rihannadır, nə bilim, öz yaxınlarımın portretlərini çəkmişəm. Lalə hazırda Azərbaycan Dövlət Rəssamlıq Akademiyasının rəngarlıq fakültəsində təhsil alır. O vaxtı ilə xəyalına belə gətirməyəcəyi uğur zirvəsini artıq fəth edib. İştirak etdiyi tədbirlərdə, yerli və xarici müsabiqələrdə münsifləri, seyirciləri sözün əsl mənasında heyran etməyi bacarmaqla. Azərbaycanda Tanıdım Səni adlı bir layihədə birinciliyə layiq görüldüm. Ondan əlavə yeteneksizsinizə qatıldım. İkinci tura qədər getdim. Və bir çox dövlət tədbirlərində iştirak eləmişəm, yenə də birinciliyə layiq görülmüşəm. Lalə bu uğurlarından sonra peşəsinə daha möhkəm bağlanır. Əgər əvvəllər, bu da sənətdir, bütün günü qum içində otur, sanki oyuncaq düzəldirsən kimi fikirlər onu məyus edirdisə, indi o qəlbindəki yaradıcılıq eşqi ilə, üzündəki təbəssümlə bunlara heç əhəmiyyət də vermir. Hətta bunu istedadına qarşı qısqanclıq sayır. Artıq el şənlikləri, ad günləri üçün qumdan rəsm düzəltdirənlərin sayının artmasına da Lalə çox sevinir. Deyir, deməli, mənim əsərlərimi ən gözəl hədiyə sayırlar. Sifarişlərimiz olur, həm qumdan, həm rəngli boyalarla sifarişlərimiz olur. Tədbirlərimiz çox olur. Şüşə üzərində onu kleyləyib qapışdırmaq yəni ki, mümkündür. Peşəkar içindəki bütün arzulara da mümkündür deyib səbirlə gözləyir. Özü də bu arzular o qədər çoxdur ki... Xaricdə təhsil almaq və daha da yaxşı yerlərə yönəlməkdir. Ukraynalı Kseniya Siminova, onunla qarşılaşmaq və ondan təhsil almaq istərdim. Gələcəkdə öz sərgimin olmağını istəyirəm. Peşəkarımız bütün oyananlara salamını bu hədiyə ilə göndərdi. Çox sağ ol, Lalə. Sənin mütləq şəxsi sərgində görüşmək ümidi ilə İsmail Quliyev və Vüsal Həşimov.